Azərbaycan millət vəkillərimizlə birlikdəyik. Okul gəzisi davam edir. Sayın millət vəkili, nasıl buldunuz? Nələr gördünüz? Düşüncələrinizi alabilir miyiz? İlkincə mən təşəkkür etmək istəyirəm ki, bizim Azərbaycandan Sayın Elmlər İbrahimovun bir yerdə Quzey Kipr Türk Respublikasına səfərimiz çərçivəsində yaxınlıq universitetinə də bir ziyarət proqramı hazırlanıbdır biz artıq bu ziyarətimizi burada həyata keçirməkdəyik. Mən burada gördüklərim haqqında təəssüratlarımı deməzdən öncə bildirmək istəyirəm ki, Mənim çox yerlərdə gördüyüm universitetlər içərisində çox xoşuma gələn, çox məni doğrudan da belə demək olar, heyranlandıran universitetlərdən biridir. Biz universitetlə tanışlığı başa çatdırmamışıq. Mən inanıram ki, gördüklərimizdən sonra da hələ bir xeyirli şeylər görəcəyik. Buna qədər biz kitabxananın Binasında olduk, kitaphanayla tanış olmuşuk. Demek istiyorum ki çok muasir, çok büyük bir kitap. fondu olan e, kitabxanadır və burada e, öyrəncilərin e, biliklər əldə etmək üçün məlumatlar toplaması üçün bütün imkanlar yarandırılıbdır. Eyni zamanda təkcə kitabxanada yox, başqa ölkələrdə olan elektron vasitəsilə, bilgisayarlar vasitəsilə e, internet vasitəsilə bilgiler, məlumatlar əldə etməsi imkanı yaranıbdır. Bu çox əhəmiylidir müasir təhsil üçün. Tək e, öz ölkəsində yox, digər ölkələrdə olan Çoxlu saylı zəngin məlumatları əldə etməkdən ötürü internet imkanlarından istifadə etmədən nə isə e, qazanmaq mümkün deyil. Biz eyni zamanda dənizçilik fakültəsində olduq Orada işlerin necə qurulduğu haqqında e, bildirilər aldıq. E, bu da çox önəmli bir şey idi. Mən bildirmək istəyirəm ki, Azərbaycan da e, dənizçilik bir ölkəsi kimi və mən düşünürəm ki, Azərbaycanın da bu fakültədə tələbələrinin oxumasına ehtiyac var. Çünki Azərbaycanın e, bir dəniz ölkəsi kimi buna bir ehtiyacı var. İndi isə jurnalistika fakültəsində. Azərbaycanda bunu jurnalistika fakültəsi deyirlər. Tanış olduq və ümid edirəm tanışlığımız bundan sonra da davam edəcəkdir. Gördüyüklərimiz hamısı çox maraqlıdır. Ən başlıcısı isə nədir? Bu universitet yaxın doğu universitetidir. Təxminən bir 20 ildir qurulubdur. 20 il ərzində bu qədər işləri qurmaq, bu qədər böyük binalar yapmaq, bu qədər 17 minə qədər öyrəncini əhatə edən bir universitet qurmaq əvvəllər əlbəttə çox böyük bir şeydir. Digər bir tərəfdən 50-dən yuxarı ölkənin öyrəncilərinin burada təhsil alması onu göstərir ki, artıq bu universitet təkə Qiprusda yox. Çox-çox digər yerlərdə tanınır. Azərbaycanmandan da 60-dan yuxarı tələbələr burada təhsil alırlar. Hesab edirəm bu azdır. E, güman edirəm ki, bundan sonra çoxalacaqdır, gələcəkdə çoxalacaqdır. E, e, mən düşünürəm universitetin çox böyük gələcəyi var. Buradakı çalışanları, burada işləyənləri, burada təhsil alanları mən gördükcə inanıram ki bu universitet daha da böyəcəkdir və hesab edirəm ki türk dünyasının çox böyük təhsil mərkəzlərindən biri kimi özünü təsdiq edəcəkdir. Artıq bu gün demək olar ki türk dünyasında qabaqcıl təhsil mərkəzlərindən biri sayılə bilər, amma hesab edirəm ki bu daha da böyəcək, daha da genişlənəcək. Məhsələ uğurlar arzu edirəm. Arzu edirəm ki Azərbaycandan təhsil alan öyrənəc lərin sayı burada da çox alsın və onu da xüsusilə vurğulamaq istəyirəm ki, Azərbaycanlı nə öyrəncilərin təhsil alması üçün burada çox gözəl imkanlar yaradılıbdır. Güzəşli imkanlar belə deyək yaradılıbdır. Bütün bunun hamısı e, eyni zamanda universitetin qurucusunun, universitetin işçilərinin, bütün müəllimlərinin Azərbaycanla olan hörmətinin bir ifadəsidir. Bu qardaşlığın, dostluğun bir ifadəsidir. Təşəkkür edirəm. Çox təşəkkürlər. Sağ olun. Say Məclis üzvü Mənim də çox xoşuma gəlti və hörmətli Əli bəy, fikirlərinə tamamilə şarixəm. Doğrudan da bölgədə çox böyük universitetdir. Mən də bu universitetin yaradıcılarına, bu günkü rəhbərlərinə, bu gözəl işləri təşkil edən hər bir insana öz minnətdarlığımı bildirirəm və sizin hamınıza uğurlar arzu edirəm.